Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Nazirlər Kabineti 27 avqust 2007-ci il tarixli qərarı ilə təsdiq edilmiş təminat xərcliyinin hesablanması, hərbi xidmət müddəti və təminat xərcliyi barədə məlumatların təqdim olunması qaydalarında dəyişiklik edib. Sfera az xəbər verir ki, bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, bundan sonra sözü gedən qaydalarla həm də İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin xüsusi rütbəli şəxslərinə əmək pensiyasının təyin edilməsi üçün təminat xərcliyinin hesablanması, hərbi xidmət müddəti və təminat xərcliyi barədə məlumatların Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində Dövlət Sosial Müdafiə Fonduna təqdim olunması müəyyən ediləcək.